Onlar vətəndaşlara yuxarıdan aşağı baxırlar. Onları saymırlar, onları təhqir edirlər, qudurğanlıq edirlər. Ay demokratlar, demokrat yolunu seçsin, öz qurtları öz yolundan. Salam. Dəyərli dostlar, salam, dəyərli izləyicilərimiz. Sizlərlə bizi görüşə gəlməyə vadar edən səbəb, əsas səbəb, yəni iki əsas məsələ oldu ki, biz fikirlərimizi sizlərlə bölüşmək qənaətinə gəldik. Biri, artıq şəkildə göründüyü kimi, bu üçlüyün və bu üçlüyün birini zəzləndirdiyi bəyanat Dağlıq Qarabağla bağlı və digəri isə artıq qulaqlarımızı yara edəcək ölkədə rüşvət və qarruzca qarşı amansız mübarizə gedir sözlər oldu. Nəticə olaraq elə bugün ölkənin taleyi yüklü məsələsi olan Qarabağdan başlamaq istəyirik. Lavrovun Ermənistana səfəri və burada səsləndirdiyi fikirlər təbii ki, məni təəccübləndirmədi. Ona görə təəccübləndirmədi ki, şovinist bir dövlətin Xarişlər Nazirindən bundan artıq nəyəcə gözləmək şəxsən mənim üçün ədalətsizlik olardı. Təbii ki, bugün Lavrovun hansı bəyanatlar səsləndirməsi və hansı bəyanatları bundan sonra səsləndirəcəyi fikirə də mən münasibət bildirmək istəmirəm, çünki bu aydın məsələdir. Məni təəccübləndirən əsas məsələ isə Azərbaycan Xarişlər Nazirinin ümumiyyətlə danışığının nə sonunu, nə axırını başa düşmədiyimiz Elman Məmməd Yarovun, yəni rəhbərliyə etdiyi bir qurumun bəyanatdan uzağa getməyəcək yalnız o, belə deyək, fikirləri oldu. Və burada da yəni təbii ki, təəccüblü işinə yoxdur. Çünki barmaq işarəsi ilə oturub durmağı özlərinə şərəf duyan və barmaq işarəsi ilə nə isə deyib, nə isə kontekstindən çıxaran bir nazirin nə isə deməsi və ümumiyyətlə, barmaq işarəsi gəlmədən danışılması məncə təəccüb görməməlidir. Təəssüflər olsun ki, Lavrovun qələti elə böyük qələt oldu ki, artıq buna susmaq və buna cavab verməmək sadəcə yəni, nəinki bir ölkə xarişlər nazirinin, eləcə də digər yüksəkçinli məmurların xırtdəyində ilişib qalacaq bir yəni arzu edilməz və geri qaytarılması mümkün olmayan bir udduqları nəsnəyə bənzədi. Nə geri qaytara bildilər, nə ilər gedə bildilər. Təbii ki, Rusiyanın Ramiz Mehdiyevi itirməsi və bununla barışmaması hər kəsə bəlli. Biz dəfələrlə çıxışlarımızda bildirmişdik ki, 3-cü, 5-ci, 10-cu, nə bilim bu sayları artıq unudurub, kalonun Azərbaycanda olmasını və Azərbaycanda Rusiyanın mövqeyinin dəstəkləyici şəxslərin olması hər kəsə məlumdur və bunu biz dəfələrlə bir səsləndirmişik. Ramiz Mehdiyevində bunların başında dayanması heç kəs üçün sirr deyil və bu artıq Qarabağda yəni Qarabağla bağlı bəyanatda təbii olaraq öz yəni, mövqeyini bildirməyə bilməzdi və elə bildirdi də. Amma bugün Azərbaycan bir toplum olaraq, bir millət olaraq, bir dövlət olaraq və bir hakimiyyət resurslarını əlində cəmləmiş, hakimiyyəti qəsb etmiş bir rejim olaraq buna qarşı susmamağın və buna qarşı revanş edərək bu çıxışlara qarşı ən azından bir addım atmağın zamanının çatdığının bir zamanı yetişdiyini də bilirik. Amma nə etmək olar? Biz bunu bir daha yenə görmədik. Görmədik ona görə ki, sadə bir, belə deyək, nidalı bir bəyanatlar səsləndirib və bu bəyanatların arxasında isə qaçıb gizlənmək hər zaman olduğu kimi bu rejim üçün, ümumiyyətlə, bu hakimiyyəti qəsb etmiş rejim üçün adi haldır. Bizim üçün isə təbii ki,
gözləmək, nə bilim, nə zamansa bunun haqqında fikir söyləməkdən başqa çarəmiz qalmır. Elə gözləmək demişkən, yəni Qarabağ Komitəsinin, Gəncə şəhər təşkilatının piketlə bağlı, yəni Qarabağla bağlı piket keçirməsinə icazə verilməməsi təbii bunun bariz nümunəsidir. Əslində icra başçıları kimdir ki, yəni yuxarının göstərişi olmadan ən adi boğazlarını artıra bilsinlər və boğazlarında o belə deyək qalan nəyisə ya irəli ya geri uda bilsinlər. Bu təbiidir. Onlara bu piket haqqında məktub göndərilənlər məlum edir ki, piketə icazə verilməyəcək. Mən bilmirəm bundan sonra həmin Qarabağ təşkilatı, yəni hansı addımlar atacaq. Yəqin ki, elə bu da o formal belə deyək, görüşlərdə hər zaman Qarabağ Komitəsinin səsləndirdiyi bundan sonra bir də müraciət edəcəyik, bundan sonra bir də müraciət edəcəyik fikirlə təbii ki, arzu edərdim ki, üstə düşünməsin. Ona görə düşünməsin ki, artıq buna biz 26 il alışmışıq. Nə zamana qədər səsimizi çıxarmayıb yerimizdə saymaqla məşğul olacaq, nə zamana qədər Paşinyanlara biz öz ölkəmiz daxilindən onları qonaq qəbul edib, əslində təbii ki, bunlar yəni ölkəyə daxil olanda bunlar yalnız qonaq sifətindən qəbul edirlər, bunu düzgün başa düşün. Və sonra bunların səsləndirdiyi fikirlərə bəyanat şəklində, yəni söz yığınından ibarət nəyisə çatdıracaq. Mən başa düşmürəm. Hər zaman hakimiyyət güclü orduya, nə bilim, nəyə nail olduğunu dəfələrlə bəyan edir. Və sən o güclü ordu, o güclü ordu məgər yalnız millətini qırmaq üçün mü, millətinə divan tutmaq üçün mü lazımdır? Hər dəfə Yeni Azərbaycan Partiyasının belə deyək, funksiyonerləri Ermənistanda bir nəfərin qalmadığını, nə bilim, hər il bu qədər insanın keçdiyi ölkədən çıxdığını bəyan edirlər. Amma onun da arxasınca məlumat verirlər ki, filan bölgədə erməni silahlı qüvvələri atəşkəsi pozaraq Azərbaycan əsgərini ya yaralayıb, ya şəhid edib. Allah bütün şəhidlərimizə və qazilərimizə rəhm etsin. Çünki Allah şəhidlərimizə rəhmət eləsin. Biz onların ən azından o ən ümdə arzularını belə bu gün də həyata keçirən biri. Yəqin ki, onların ruhu bizi bağışlamayacaq. Təbii ki, bunu həmin o şəhid ruhları haqqlıdırlar. Və elə bu şeyi biz itirilmiş torpaqlarımız haqqında da deyə bilərik. Bugünə gəl, biz Azərbaycan sərhədi daxilində ata-ana qəbirlərimizi ziyarət etdiyimiz an bizi həbs edib 20 il ömürlük həbsə məhkum qoyurlarsa və biz buna seyirci nöqtədən baxırıqsa və bunu belə deyək, ölkə prezidenti filan kəsi alıb gətirəcək, ölkə prezidenti filan kəsi qaytaracaq deməyə ümidimizi bağlamışıqsa, bu prizmanın görünən tərəfidir. Görünməyən tərəfi isə dayılarına, bayisli uşaqlarına, nə bilim, yedi arxa dönənlərinə güllə atmayacaq məmurlar ordusunun Azərbaycanda olmasıdır. O ordunun ki, hətta bir neçə il bundan öncə 30 min erməninin Azərbaycanda olması ilə bağlı həmin o Siyumasız Quldurlar Partiyası bəyanat verirdi. Ki, biz tolerant ölkəyik və biz düşmən ölkənin belə 30 min sakinini içərimizdə saxlamağa qadirik. Budur. Və bu gün Azərbaycandan hər hansı bir informasiyanın ötürülməsində düşmənə və ya ermənipərəst mövqeyə ehtiyac yoxdur. Çünki ermənipərəst mövqe artıq həmin o 30 min içərisindən yetişmiş insanlardır ki, bugün hakimiyyətdə kifayət qədər yer tutublar. Məncə Lavrov qələtinə və Lavrov'undan sonra edəcəyi qələtlərə alışmış birisi kimi bundan artıq bu çıxışa münasibət bildirmək məncə yetərsizdir. Lavrov'dan başqa nəyi gözləmək olardı ki? Bir tərəfi erməni olan birindən və şavinist rejimin qulluğu sayəsində hakimiyyətə gələn və rejimin şavinist rejimin ideyalarını həyata keçirən
bir dövlətdən ədalət gözləmək mümkündürmü? Məncə xeyir. Hər halda bunu hər birimiz bildiyimiz üçün də bu barədə ümumiyyətlə danışmaq yetərsizdir. Digər ikinci bir məqamsa ölkə başçısının apardığı kadr islahatları ilə bağlıdır. Əgər buna kadr islahatları demək mümkünsə və yəqin ki, bundan öncə göndərilən o cavan kadrların yəni iki rayona təyinat alan o cavan kadrların təyinatı hər birimizdə müəyyən ümidlər yaradır. Amma təəssüflər olsun ki, həmin bu çağırışlara və həmin bu reformlara alışa bilməyən və hətta bunları qəbul etməyən kəsimin etdiyi təzyiqlərdən sonra ölkə başçısı məcburiyyət qarşısında qalıb, əlinin papağını vəlinin başına qoyub, vəlinin papağını Məmmədin başına turlamaqla bunu islahat alınmağa məcbur oldu. İslahat necə olur, bəylər? İslahat o cür olur ki, o islahatın arxasında xalq, millət və siyasi iradə göstərəcək hakimiyyət təmsil edilsin. Amma baxın, bu qədər iqtisadi göstəriciləri hər gün dilə gətirən hakimiyyəti qəsb etmiş rejim bir dəfə də olsun ölkədə siyasi islahatlardan danışır mı? Bu qədər yol çəkmişik, bu qədər nə bilim plan işləri görmüşük, bu qədər. Tam. Biz də razıyıq. Amma həmin o yollara, həmin o nə bilim o xətlərə ayrılan və onda mənimsənilən pullar kimlərə gedib? Sizlər deyirdiniz ki, bunu artıq dəfələrlə bəyan etdiniz ki, mənə verilən rəqəmlər şişirdilir. Bəs o şişirdilən məmurlar niyə hakimiyyətdədir? Bəs o şişirdilən məmurlar niyə hər hansı bir belə deyək cinayət məsuliyyətinə cəlb edilməyib? Təkcə Elmaz Vəliyevin Gəncədə 10 milyonla manat dəyərində əmlakı var. Haradan alıb bu məmurluq pulları? Aldığa məhkum 1000 manat civarında olur, 1200 manat civarında olur, lab 1500 civarında olsun, 2000 olsun. Yaxşı, bundan yuxarı bu, haradan alıb bu məhkumu? Təkcə bir obyektinin qiyməti 10 milyonla manatlarla ölçülür. Bəs bunu niyə soran yoxdur ki, sən orada icra hakimiyyətinin başçısıydın, yoxsa biznesmeniydin? Və bunu nə zaman soruşacaqsınız? Nə zaman xalqın malını xalqa qaytaracaqsınız? Bu gün Sosial Təminat Naziri yeni qoyduğumuz kadr tez-tez bəyan edir ki, biz 2000-3000 vətəndaşın aldığı pulu kəsmişik, yəni qeyri-qanuni pulu kəsmişik. Bəs yaxşı, bu qeyri-qanuni pulu kəsən və bu pulun təyinatında önəmli hissə olan həmin onu təyin edən məmurlar niyə cəzalandı? Niyə vətəndaşın cibindən pul qaytarıldığı halda həmin məmurların birinə gözün üstə qaşın var deyilmi? Çünki o pulların demək olar ki 90% yuxarı təbəqəyə yönəlir. Və yuxarı təbəqə isə bugün gücümü çatmır. Sadəcə bunu etiraf etməyə qorxursun. Necə ki, artıq kadr islahatlarında bunun bariz nümunəsini gördük. Xasmazın icra başçısını çağırıb onu yapa qoymaqla, sədri qoymaqla tam doğru etdir. Mən də bunu alqışlayıram. Çünki elə ora Cirus Təbrizinin nə deyəcək, simasız quldurların yeridir. Sözün həqiqi mənasında. Əgər bir kadr, yəni mediada yayılan xəbərlərdən 600 kartı cibinə qoyub, onu özünü kütləşdiribsə, bu məmura halaldır. Bir rayonda 600 ailənin ən adi quru çörək pulunu mənimsəyən və ona göz dikən bir ləyaqətsiz, bir şərəfsiz, bir vicdansız məmuru cəzalandıra bilməyirsinizsə, başqa bir sözümüz yoxdur sizlərə. Başqa nə deyəcəyəm? Daha bir xəbər. Yəni, Cavid Qurbanovun qəbul edilməsi zamanı səsləndirilən fikirlər. 300 min
turistin Qəbələ səfəri ilə bağlı. Buna yalnız siz dövlət başçısı olaraq inana bilərsiniz. Mən 1993-cü ildən o rayonda məskunlaşmışam. Və ümumiyyətlə ölkəyə daxil olan turistlərin sayının heç 300 min olmadığını siz bilirsinizmi? Siz bilirsinizmi ki, bugün ölkəyə gələn turistlər yalnızca Avropadan qovulan, ümumiyyətlə Avropanın iyrəndiyi və bugünsə bizim bəhbəhlə qəbul etdiyimiz ərəb turistləridir. Avropa artıq onları qəbul eləmir. Siz kimə bu rəqəmləri, 300 min əhalinin bir rayonda necə, yəni o turistin qəbul edilməsinə siz inanırsınız? Kim bu rəqəmləri sizə verir? Yox, əgər siz xalqı buna inandırmağa çalışırsınızsa, bu artıq qeyri-mümkündür. Yox, əgər özünüz inanmırsınızsa, bu da mən ancaq o belə deyək, anlaqsız bir insan buna inanacağı qədər bir fərq görürəm. Və o fərqi görürəm ki, sizin artıq o önünüzdə yaranmış o yarğanı artıq heç nə doldura bilməz. Ölkə başçısı olaraq sizə gələn məlumat verirlər. Ölkə başçısı olaraq sizi aldadırlar. Və siz isə bu rəqəmləri çıxıb xalqın gözünə soğursunuz. Və bugün siyahiyə alınma gedir. Bizə məlumatlar daxil olur ki, 10 illərlə bundan qabaq ölmüş vətəndaşların adlarını həmin siyahıda qeyd ediblər. Çünki həmin 10 milyon rəqəmi, o belə deyək, ən azından quru sənədlərdə təsbitini tapmalıdır. Yəni, bununla mı siz ölkədə real iqtisadiyyatla bağlı adımlar atmaq, reformlar həyata keçirmək istəyirsiniz? Və bugün səsləndirirsiniz ki, məmurlar, nə bilim, xalqın güzəranı ilə maraqlanmalıdır, məmurlar sahibkarları incitməməlidir, hüquq mühafizə orqanları bunlara heç nə etməməlidir. Bəs biz nələr deyirik indiyə qədər? Biz də bunları deyirik. Və eyni zamanda səsləndirirsiniz ki, bugün Qəbələyə 45 milyon manata yaxın, yəni bu yaxınlarda verdiyiniz sərəncamda dəmir yolu xətti pul ayırmışsınız. Həmin o 45 milyon manatı siz Qəbələdən 45 ilə çıxara biləcəksinizmi? Təsir olsun ki, xeyir. Bir daha mən deyirəm, xeyir. Və mətləb əsonlu olaraq altın cızıram, xeyir. 45 milyon manatı siz Qəbələnin kənd təsərrüfatı sektoruna qoysaydınız, onu ən azından 2-3 ilə qaytara bilərdiniz və artırmaması ilə qaytara bilərdiniz. Və həmin o rayonun əhalisi ümumiyyətlə gözü heç yerdə olmaz. Və bugün evini, ailəsini, belə deyək, hansısa bir küncə sıxıb, evini də gətirib bir ərəb turisti yerləşdirib, 3-5 manat onun o iyrək hərəkətlərinə dözməzdi. Kimə lazımdır bu saxta rəqəmlər? Kimə lazımdır bu yalancı, pafoslu çıxışlar? Nəyə lazımdır bunlar? Axı biz sizdən ölkədə artıq real bir reform gözləyirik. Bir vətəndaş olaraq, bir fərd olaraq. Nə baş verdi ki, əlinin papağını çıxardı və əlinin başına qoydu və əlinin papağını. Özü də hansı məmurları dəyişdi? Bu rayonda xalqı daha yaxşı soya biləni aparıb başqa rayona. O rayonda o rayon əhalisini çox gözəl soya bilən və onun cibinə girən bir məmur isə yerini dəyişib bu rayona gətirilir. Köhnə Sovet dönəmində Abaxeyiz deyilən, yəni o məmurların yerini dəyişməsi kimi. Çünki onların yerini tez-tez dəyişirlər ki, onlar artıq orada o yüzləşdikləri insanlarla qabağa gəlib onlardan istənilən məbləği yığa bilmirdilər. Və bu gün də həmin əmrə davam edir. Və bu gün həmin Rusiyanın bizə göstərdiyi təsirlərin gücü artıq bundadır. Biz bunu dəfələrlə demişdik və qeyd və bir daha qeyd edirəm ki, nə qədər şərəf və ləyaqət nə olduğunu əlimizdən bayrağı alıb ayaqları altına atan məmurlar bugün vəzifə başındadır. Nə qədər ki, 30 min ermənisi ilə fəxr edən bir parlament bugün
hakimiyyətdə önəmli yerləri tutur. Nədənsə irəliləkdən danışmaq mümkün deyil. Amma ordu müstəqilliyin lehinə səs verən insanların vəziyyətinə baxın. Ya ölüb, torpağın altına gömülür, ya da elə ölməmişdən betər bir gündədirlər. Ən adi olaraq o ayrılan o məvacibi, yəni pensiyanı verməyə belə bugün Azərbaycan o qanında erməni, qanın xislətində erməni xisləti olan məmurlar imkan vermir. Bugün Azərbaycan yeganə ölkədir ki, orada informasiyanı düşmən tərəfə verməyə ehtiyac yoxdur. Çünki el özləri burada hakimiyyətdədirlər. Kimə lazımdır informasiyanı vermək? Və ermənipərəst qüvvə gəlirsiniz. 30 min ermənisi olan və bununla fəxr edən bir dövlətdə ermənipərəst qüvvəni gəlmək məncə ağılsızlıqdır. Gəncə Şəhər İcra Hakimiyyəti yanında bir nəqliyyat departamenti yaranır. Və ora aparıb bir anası erməni olan bir məmur qoymuşuz. O məmur artıq nəinki icra başçısı, nəinki nə bilim ölkədə mövcud olan qanunları, nəinki prezidenti. Artıq heç kəs saymır. Axı niyə də saymalıdır? Bu gün artıq hakimiyyətdə bir boşluq var. Və o boşluğu dolduracaq həmin insanlardır. Və bu gün orada işləyən birisi əgər üç vəzifəni birdən aparırsa, özü də qanuni vəzifəni, 8 saat işləməli olunan bir vəzifəni, üç vəzifəni bir məmur aparırsa, burada hansı ədalətdən danışmaq mümkündür ki? Hansı qanundan danışmaq mümkündür ki? Bu gün bizlər deyirik ki, ölkədə vergi yığımı sürətlə inkişaf etməlidir. Amma bizə məlumatlar çatır həmin idarədən ki, şəhərdə olan demək olar ki, taksilərin üçdə iki hissəsinin ümumiyyətlə vergiyə cəlb olunması qeyri-mümkündür. Çünki o ciblərə gedir. Həmin o erməni xislətli anası erməni olan məmurların cibinə gedir. Bununla bizi iqtisadi bir reform var, bir iqtisadiyyatı çərdəcək. İcra başçısı tutaq ki, onu ora təyin edib ona görə ki, o qarşıya qoyulan vəzifəni doğrultsun. Bu məmursa nəinki qarşısına qoyulan vəzifəni, hətta onu ümumiyyətlə heç yadına salmağı belə artıq xəyalından çoxdan çıxarıb. Çünki onun özü və xisləti ermənidir. Həm düyüsü də erməni sözüdür. Budur bizim problemimiz. Ona görə o, bugün tabeliyində olan Türklərə olmazın əzabını verir, onlara olmazın işgəncələrini verir. Olmazın sözlərini onları təhqir edir. Yəni bununla mı biz real iqtisadiyyata gedəcəyik? Belə yanaşmayla xeyir. Belə yanaşım tərzi ilə xeyir. Heç ara gedə bilməyəcək. Və necə ki, gedə bilmirik. Real gücə arxalanmaq üçün isə real mətləblərə doğru getmək məqsədə uyğundur. Bir daha deyirəm, mənim adımın mətləb olmasının qətiyyən bu məsələyə dəxli yoxdur. Sərli zəcilər, biz daha sizdən xahiş edirik, bizə dəstək olmaq üçün bəyəndiyiniz reportajlarımızı paylaşasınız, bəyən işarəsi verəsiniz və ən əsası isə kanalımıza abunə olmaqda bizə dəstək olasınız. Çünki biz rəiyyətin içərisindən çıxan sizlərdən biriyik. Daha hündür mərtəbələrdən aşağıda əhalini qarışqa gözündə görməyəcək qədər səlahiyyətlərə malik olan məmurlar deyilik. Bizlər sizlərdənik və sizlərin səsləndirmək istədiyi fikirləri biz səsləndiririk və toplum olaraq biz hər zaman bir yerdə olmuşuq. Və bugün ölkə prezidentinin dediyi fikirlərə bir daha qayıdırıq. Və sizlərdən də xahiş olunum, bu məsələdə aktiv olun. İstənilən bir qanun pozuntusu barədə, istənilən bir haqlarınızın pozulması barədə dərhal bizi məlumatlandırın. Dərhal bizi məlumatlandırın ki, biz bunu ictimailəşdirə bilək. Və ölkə başçısının bu məsələyə diqqətini yönəldək. Çünki bunlar özləri deyirlər. Özləri artıq müxalifədə geçiblər.
Və özlərinin silahı ilə də özlərinə sübut edirlər ki, bəylər, biz bunlar zamanında sizə dedik, necə ki, indiyə qədər demiş. İndi artıq ölkə başçısı bizdən daha çox etiraflar edir. Biz səsləndirdiyimiz fikirdən daha çox müxalif fikirlər səsləndirir. Sanki bunlar, yəni uzaq görmə qabiliyyətlərini itiriblər. Hər zaman yap deyir ki, bizə uzaq görən ölkə prezidenti var. Bizə isə bəylər, uzağı görən prezident yox, yaxını görən dövlət başçısı prezident lazımdır. Və bu ünvanlarda sizlər ayrılara gecəniz xeyir olduğu deyirəm. Hər zaman olduğu kimi sizlərlə dərdini bölüşdü, dərdini paylaşdı və sizləri də bəzi məsələlərdən agah etdi. Sadəcə sizlərdən biri Mətləb Həsənli. Gecəniz xeyir olsun.